Mən ölərəm də, küçələrdə qalmağa da razıyam, amma bu qızımı atmaram əsla. Ona görə ki, bundan başqa etkimi yoxdur mən. Bu qız övladı dünyaya gətirdiyinə görə 5 aydır ki, evindən, isti ocağından ayrı düşən qadının fəryadıdır. Həyat yoldaşı qız övladının atanın namusuna xələl gətirdiyini deyərək ondan imtina edib. İndi gənc ana uşağı ilə birlikdə küçələrə düşüb. Hamilə vaxtı bir neçə dəfə həkimə gedən qadına övladının oğlan olduğunu deyiblər. Dünyaya gələndə qız olduğunu biləndə isə onu gözləyən təhlükəni hiss edib. Ancaq övlad sevgisi ona çətinlikləri dəf etmək gücü verib. Hətta balasını qorumaq üçün müxtəlif üsullar əyalatıb. Hətta bir müddət həyat yoldaşına balaca qızcığazın oğlan olduğunu da deyib. Gizlədə də olsa 14 gün saxladım. Belə deyirdi ki, oğlumdur. Adını da Anar qoymuşdu ki, oğlandı. Nətə bir gün dedi ki, işə gedirəm, sənimə qapı açıq olub. Nəyisə yaddan çıxmışdı, evə qayıdanda mən də bunun altını dəyişirdim. Gəldi, gördü ki, qızdır. Dedi, sən məni aldatmısan? Yox, sən bunu aparıb qoymalısan, özün qayıtmalısan. Mənə qız uşağı lazım deyil, deyil. Bundan sonra isə ağır günlər başlayıb. Əvvəl atası evinə sığınan gənc ana buradan da rədd cavab alıb. Getdim atamcilə, atam dedi ki, yox. Özün gəlirsən, gəl, bunu apar bir atasına. Atası baxsın deyil. Mənim imkanım yoxdur ki, buna gündə yemək alım, pambirs alım, giyim alım, mənlik deyil. Bir müddət rəfiqəsi gildə və küçələrdə qalan Aysel Əhmədova daha sonra Bakıdakı sığınacaqlardan birinə pənah gətirib. Ancaq başına gələn bu qədər müsbətlərə baxmayaraq, əsla övladından əl çəkməyəcəyini bildirir. Mən özüm anasız böyümüşəm, anam heç yad görməmişəm. İstəmirəm ki, mənim yaşadığım həyatı qızımla yaşasın. Uşaq günahı nədir? O qədər analar var uşaqlarını atıb, mən özüm olaraq baxım nifrət eləmişəm. Mən bunu atsam onlardan nə fərqim olacaq?